مواردی که ایشوره چپ چپ جراح پیشنهاد olub دی او مواردن چپ بیز الا برنامه ان اولن ارزه دیدم چپ بلار ده حتمان جرح بیز کامل درمان الیاخ یعنی او سوزلر چه ارزه دادم که هزم یاختلاخ هزم سیستمی یاختلاخ hazm dediğinde fakat da mide ve hatta fakat karaciğer de dair. Bizim hazm üçüncü hazm ve dördüncü hazmimiz de vardı. Bəli. Onlar da cəhbudur əfratda vardı olaq və dərman ediyak olan qazılar cəhətmən tədbir oluna. Nələr yeməli deyirlər. Bir şey məvat ki, qəlizdir, ləzizdir, bunlar gedərlər, xob, çox bətərlədərlər, müşkülü yapad deyirlər. Çünki qəblən demişik, məsələn, inəyətdir, bu sualətdir, xob, bir seymə var ki, indi şahid desəm, İtaliya kələmi ola, çox ola. Ərz edim ki, bunlar həmən məvaridlərdən ki, mən ərz edim ki, əbla da dərmanı kamil ola. Yani. Burada da eləmək olmaz, bəqalı deyilə, vazənin zəncəfri ilə. Xob, hala məsələn, noxudab ki, qəblən deyilə, noxudsu ki, qəblən demişik ki, isladaq bir livan, iki dəfə, üç dəfə həftədə. Noxud 24 saat islayacaqdır. Ondan sonra o saf eləyəcək suuna bizə balqasın, içsin. Həftədə 2 dəfə, 3 dəfə, hər dəfə bir yol. Bəli, o zaman üçün deyə qışlama vurur. Belim də var, qışlama da vurur. Bu çox köməklik eləyə bilər. Ya məsələn, əgər siyatik damarda dərgir olsa, bu ki demiş, üzərlik gündə bir mürabba qaşıq, 2 həftə elə bu cür yesinlər, bu da köməklik eləyə bilər. Vəli, bu cür bir fərddə bəyiddir ki, vəxşi iş oraya yetişib ki, cərrahi bilələrin pişinadə edib, hətmən cəhə müraciə eləyələr, qəbul edin ki, əgər istəyəm, məsələ cərrahi eləsin, cəhə müraciə eləyələr və bir dənə kamil dərmən əncam tapa bilər.